yuxarı qazanırsınız. Sayənizdə paşam, sizin qətiyyətiniz və uzaq görənliyiniz bizi bu şəhərdə keçirməyə daha da bu hələ işin əvvəlidir. Qarşıda bizi çox böyük işlər, çox çətin görüşlər gözləyir. Sizi də təbrik edirəm, Nəvi bəy. Arzularınız çin olmağa başlayın. Sağ olun paşam. Bu qələmə sizi bütün türk xalqının xalqımıza olan məhəbbətini qələbəsin. Naxçıvan türk dünyasının qapısıdır. Onu qorumaq lazımdır. Bax gələn, bu qapı bizə çox lazım olar. Paşa, biz artıq Bayezid görüşü planlaşdırılan qars toplantısına hər tərəfli, hazırlıqlı olmalı. Əlbəttə, əlbəttə. Biraz əvvəl müzakirə elədiyimiz sərhəd məsələlərinə və digər məsələlərə bir də nəzarət eləmək lazımdır. Ruslar çox güman ki, öz şərtlərini ermənilərin, eyni zamanda da gürcülərin dili ilə ortaya qoyacaqlar. Biz buna hazır olmalıyız. Başqa söz olan yoxdur ki. Paşa, icazə olar. Hələ dur, hələ dur. İbrahim bəy, qoy bu şahidimizdə müjdəni də həmdir. Bu gün İbrahim bəyin bir qız canlığı dinləyə gəlir. Ayağın olmaz. Sağ olun, paşa. Paşa, təbəkkə edərdin, şöfənin adını sizi qoyarsınız. Yenicə dünyaya gəlmiş bu qızcığazın adını Türk dövlətinin və millətinin doğuluş müjdəsiz olan Anadolu qoyuram. Qoy bu qızcığaz da Anadolu insanı kimi öz azadlığı, gələcək taleyi yolunda mübariz olsun. Qoy bu ad onun gələcək taleyində azadlıq. Sağ olun.